Sərgidə Birləşmiş Millətlər Təşkilatının Türkmənistandakı əlaqələndiricisi Yelena Panova günümüzdəki dayanıqlı modanın daha çox əhəmiyyət kəsb etdiyini bildirib. Onun sözlərinə görə bunun sayəsində həm əhalinin məşğulluğu təmin edilir, həm də iqlim dəyişməsi təhlükəsi azalır. Birləşmiş Millətlər Təşkilatının nümayəndəsi əlavə edib ki, bu səbəblərdən dayanıqlı inkişafın 3 mühüm tərkib hissəsinə istehlakın azaldılması, təkrar istifadə və təkrar emal prinsiplərinə əməl olunmasına səy göstərilir. Məlum olduğu kimi, toxuculuq məhsullarının istehsal zamanı yaranan qaz tullantıları beynəlxalq reyslər və dəniz daşımalarının birlikdə atmosferə emissiyasından çoxdur. Ona görə bu istehsal sahəsində daha səmərəli yeniliklər tətbiq olunmalıdır. Eyni zamanda moda geydiyimiz paltar və ayaqqabıların istehsalı üçün daha çox su ehtiyatlarından istifadə olunmasını tələb edir. Ətraf mühitin mühafizəsi prinsiplərinə uyğun olaraq BMT-nin komandası Türkmənistanın gənc dizaynerlərinin moda sənayesinin mənfi təsirinin azaldılmasına yönəldilmiş xüsusi layihəyə cəlb edir. Onlar bir neçə həftə ərzində təşkilatın əməkdaşlarının topladığı lazımsız paltar və digər toxuculuq məhsullarından dəbə uyğun və gündəlik həyatda istifadə edilən əşyaları hazırlayıblar. Sərgiyə gələnlər bu layihənin uğurla həyata keçdiyinin şahidi olublar. Dizaynerlər həqiqətən də ekoloji cəhətdən təmiz əşyalara ikinci həyat veriblər. Və onlardan sadə və gözəl, həm də dəbə uyğun geyim və aksesuarları, o cümlədən əl işləri düzəldiblər. Belə ki, burada nümayiş etdirilən gitar üçün Çexolun bundan əvvəl güdəkçi olduğunu təsəvvür etmək çətindir. Ekoloji çantalar, orijinal yastıqlar və digər ev əşyaları xüsusi zövqlə hazırlanıb. Bu əşyaların hər biri unikaldır və sərgiyə gələnlər tərəfindən məmnuniyyətlə satın alınıb. Toplanan vəsaitlər isə xeyriyyə məqsədləri üçün istifadə olunacaq.